Biri var idi, biri yox idi. Keçmiş zamanlarda bir Tıq-tıq xanım yaşayırdı. Amma çox yalnız idi. Heç dostu yox idi. Bu vəziyyətdən sıxılan Tıq-tıq xanım kənd-kənd, oba-oba gəzib özünə dost axtarmaq qərarına gəlir. Amma bilir ki, bu asan olmayacaq. Az gedir, üz gedir, dərə-təpə düz gedir. Özünə çiçəkdən don, fındıq qabığından ayaqqabı düzəldir. Gözlərinə sürmə çəkir. Yoluna yorulmadan davam edir. Tıq-tıq xanım gəlir, şıq-şıq geyim yolun bilir. Soğan qabıq çadıra geyib, nazla yola deyib. Tıq-tıq xanım, şıq-şıq xanım, nazlı gözəl qara xanım. Yaxşı dostu seçmək gərək, pis sözlərdən qaçmaq gərək. Tıq-tıq xanım gəlir, şıq-şıq geyim yolun bilir. Soğan qabıq çadıra geyib, nazla yola deyib. Tıq-tıq Gəlib bir çobana rast gəlir. Onu görən çoban soruşur. Saçı suray xanım, donu daray xanım, hara belə? Tıq-tıq xanım deyir. Çərə belə, çürə belə. Sənə nə var hara belə? Düşmüşəm tək tənha bir yola, özümə dost axtarıram. Bunu eşidən çoban deyir. Ay qız, məndən yaxşı dost tapacaqsan, gəl dost olaq. Bunu eşidən Tıq-tıq xanım deyir. İşdi birdən, qəzəbləndirsəm səni, nə ilə döyərsən məni? Çoban cavab verir. Salaram çomağımın altına, elə vuraram ki, ordaca qalarsan, deyə qışqırır. Tıq-tıq xanım qaçaraq deyir, səndən mənə dost olmaz və yenə yoluna davam edir. Elə bu vaxt qarşısına bir qurd çıxır. Qurd soruşur. Saçı suray xanım, donu daray xanım, hara belə? Tıq-tıq xanım incik səslə deyir. Çərə belə, çürə belə, sənə nə var hara belə? Özümə dost axtarıram. Qurd deyir. Dost mən, gəl olaq dost. Tıq-tıq xanım cavab verir. İşdi birdən, qəzəbləndirsəm səni, nə ilə döyərsən məni? Cavabında qurd deyir. Salaram dişlərimin arasına, sümüklərini əzik-əzik edərəm. Tıq-tıq xanım ağlaya-ağlaya qaçıb yola düşür. Tıq-tıq atdım, yavaş gedir. Yollar uzun, qəlbi yorğun. Şıq-şıq geyim, nə fayda ki? Ürəyi boş, gözü dolğun. Hər rast gəldim, yad çıxdım. Bir Siçan bəy ilə rastlaşır. Gözləri sürməli Tıq-tıq xanımı görən Siçan bəy soruşur. Saçı suray xanım, donu daray xanım, hara belə? Tıq-tıq xanım ağlayaraq cavab verir. Çərə belə, çürə belə, sənə nə var hara belə? Özümə dost axtarıram. Bunu eşidən Siçan bəy sevinir. Nə yaxşı oldu, mən də yalnızam, bugündən olaq dost. Tıq-tıq xanım göz yaşlarını silib soruşur. İşdi birdən, qəzəbləndirsəm səni, nə ilə döyərsən məni? Siçan bəy bayaqki mehribanlıqla cavab verir. Quyruğuna yağ çəkərəm, bal çəkərəm, yanağına xal çəkərəm. Bu cavabı eşidən Tıq-tıq xanımın xoşbəxtliyi 1-ə 1000 artır və həmin gündən dost olurlar. Beləcə günlər keçir, Siçan bəy yem daşıyıb gətirir və iki dost yeyib şad xürrəm yaşayırlar. Günlərin bir günü Siçan bəy eşidir ki, krallıqda toydur və sevinir ki, qış üçün özünə və Tıq-tıq xanıma bu toydan çoxlu yemək tapa bilər. Tıq-tıq xanımı evə qoyur və yollanır toyun olacağı saraya. Yenə evdə yalnız qalan Tıq-tıq xanım, dostu onu da toya aparmadığı üçün çox kədərlənir. Qərar verir ki, çıxıb getsin. Az gedir, üz gedir. Özü də bilmədən gəlib çıxır sarayın yaxınlığındakı gölün kənarına. Ayağı ilişir ota və düşür gölə. Hey çırpınır, amma çıxa bilmir. Uzaqdan toy üçün saraya gedən atlıları görən Tıq-tıq xanım qışqırır. O taydan gedən atlı, hər tərəfi bağ-bağ atlı, xan evinə gedərsən, Siçan bəyə deyərsən, Tıq-tıq xanım düşüb gölə, az qalıbdı ölümünə, tez özünü yetirsin, dostunu xilas etsin. Atlılar heç dayanmadan sürətlə gəlib gölün kənarından keçib saraya gedirlər.
Süfrə kənarında yemək yeyərkən başlayırlar Tıq-tıq xanıma lağ eləyib gülməyə. Düşübmüş gölə, az qalıbmış ölümünə. Qəhqəhə çəkərək gülürlər. Elə bu vaxt mətbəxdə torbasını yeməklə doldurmağa çalışan Siçan bəy bu sözləri eşidir. Qaçaraq gəlir həmin gölün kənarına. Baxır ki, doğrudan da Tıq-tıq xanım göldə batır və əlini uzadıb qışqırır. Əlini mənə bəstərəcək. Hələ də incik olan Tıq-tıq xanım deyir. Yox, mən səndən küstərəcək. Siçan bəy yenidən soruşur. Əlini mənə bəstərəcək. Yox, mən səndən küstərəcək, deyə Tıq-tıq xanım yenə təkrarlayır. Bu vəziyyətə əsəbləşən Siçan bəy deyir. Küstərəcək, mən də sənə quyruq göstərəcək, deyir və quyruğunu göldə boğulmaqda olan Tıq-tıq xanıma uzadır. Onun quyruğundan tutan Tıq-tıq xanım kənara çıxır, amma çox gec olur, çünki ən yaxın dostu ondan küsür.